Salam, sabahınız xeyir olsun. Əziz və dəyərli televiziya izləyiciləri, hər birinizi bir daha salamlayıram. Sağlam bədəndə sağlam ruh olar prinsipi ilə yaşayıb, elə qonağımız da həm çox sağlam bədən formasına malik, eyni zamanda elə sağlam bədənində də sağlam ruh olan Minqəçəvir kolleci King Boxing və M1 qaydasız döyüş klubunun direktoru və baş mərcisi Camran Nəsirov bizimlə bərabərdir. Camran, salam sabahınız xeyir sabahınız olsun. Sizi xeyir. salamlayıram və elə istərdim siz də tamaşaçılarımıza salamlaşın. Sonra elə həm istərsiniz döyüş formasında. Həm istərsiz bax belə hı, hı, səmimi söhbət edərik. Mən də bütün tamaşaçılarımızı salamlayıram, sizə salam oluram. Hər vaxtınız xeyir olsun. Təbii, Camran müəllim, siz döyüş növü ilə məşğulsunuz. Bunu mən bilirəm, tamaşaçılarımız da bilirlər və bir daha diqqətlərinə çatdırdım tamaşaçılarımıza. Bir döyüşü üçün döyüşmək, döyülmək, yoxsa döymək də haqqətəndir. Döyüş üçün söhbət idmançı ilə gedir. Bəli, idmançıdan. Onun üçün çətinin rinqə çıxarkən rəqibini oxumaq və döyüşü düzgün qurmaqdır. Yəni, ən əsasını budur. Ən çətni budur. Döşü düzgün qurub bax. O deyirəm əlbəttə ki, yekun qalib gəlməkdir, döyüşməkdir. Yəni orada rinqə çıxarkən döyüşmək və döyməyi fikirləşmir heç kim. Döşü düzgün qurub, qorbaq və nəsinə qalib gəlmək. Adətən e, döyüşçülər e, rinqə daxil olarkən ilk onların gözlərini qorxudan çəkinəcəklər, nədir? Yoxuma. Mən çox maraqlı. E, rəqibin ki, bədən formasının böyük olması, rəqibin boylu olması ilk növbədə rəqibin fiziki görkəmi, Hı. yəni Heya janalsal. Görkəm, onun fiziki hazırlığı, onun döyüşün nə dərəcədə hazır olmağının birincisi əlamətidir. Yəni fiziki görkəm və döyüş zamanı o qalanlar bəlli olur. Yəni onun texnikası, döyüş üslubu. Ol. Maraqlı olan döyüşçülərin qarşı-qarşıya gəlib gözlərinin içinə diqqətlə baxmasıdır. Səncə onlar ə, sizcə bir-birlərinə nə deyirlər? Hı -hı. Danışırlar mı onlar o, o anda? Təbii ki, dillə danışmırlar, belə amma... bir hücum forması, belə deyək, təziq altmasına salmaq. Yəni gözlə qorxuya salmaq. Təziq altına salmaq, Hı -hı. Gözlə, salmaq. Altına salmaq. Hı -hı. bəli. Busa həmoraq e, sizdə kim yaratdı, Kamran müəllim? Özünüz oh. istədinizmi, yoxsa e, valideynlər e, təhkid etdimi? Yox, uşaq vaxtı olmasın? mənim öz qohumum bibimin oğlu idman növü ilə məşğul olurdu o vaxt. E, karate döyüşnəvi var idi. Bəli. Yəni, yəni kickboxsı yox idi Azərbaycanda. Yəni, mən orada onların məşq zamanını, yəni müşahidə etmişəm uşaq vaxtı və bundan sonra məndə maraq doğurdu idmana qarşı saat vaxtından başlamışıq bizimlə məşğul olmağa. Elə iş mərkəzlində öz qohumum olum. Eee, Cəmir müəllim, təbii həyatda yaşayırıq, müəyyən e, skandallar da var, müəyyən e, olurdu münaqişələr də baş verir. E, sadəcə onlara qarşınızdakı insana sözünüz çap gəldiyi zaman, eləcə olaraq e, qarşınızdakı insana güc tətbiq edirsinizmi, yoxsa məyanda dillə başa salmağa çalışırsınız? Əlbəttə ki, hər şey sözlə Hı -hı. yoluna qoyulmalıdır maksimum dərəcədə. Çünki biz sivil insanlar sivilcə də yaşayırıq bu ölkə. Güc idman zalı lazımdır, güc yarışlar lazımdır küçədə güc təcrübə etmək. E, nə zaman hansı çıxılmaz vəziyyətdə artıq güc tətbiq etmək məcburiyyətində qalırsınız. Da məqəmdə, <laughs> o da həssas məqamda məcburət qarşısında qalarsansa. O da yəqin ki, yəni ehtəs yoxdur, ona da ehtəs yoxdur. E, fəaliyyətiniz müddətində maraqlı e, hadisələr baş verirmi? Bu il Azərbaycan çempionatında bir final döyüşündə öz tərəfəm vuruşarkən zərbə endirəndə orta hakim çox yaxın durmuşdu idmançılara. Orta hakim zərbə aldı öz idmançımız tərəfindən. Yəni rəqibə vurmaq istərkən hakimə dəydi. Yəni bu ləhcəsindən hakim döyüşə görə müəttirə bilmədi. Yəni hakim olaraq. Yəni zərbə qaydaları ağır. Zərbə bəli hakimə dəydi. Yəni bu ləhcəsindən hakim dəyişməyə məcbur oldular. Camran müəllim, bu gün yetərincədirmi idmana üst sutan az yaşlılarımız? Məsələn, bu gün deyim ki, bu günkü vəziyyət biraz e, azanacaqlıdır. Niyə? Bugünkü uşaqların, gəncaların, yeniyetmələrin maraq dairəsi bir başqa səhifə. Çoxdur, bəli. Yəni geniş, çox genişdir. İnternet, telefon, televiziya, bəli. nə bilim, başqa-başqa dairələr var. İdman bir rəqə, yəni onların içində itməkdədir. Axırın sırada durmaqdadır. Çünki bu gün gəncalar əyləncə bəli eləncənin eləncə üzünə fellər. Bu da başa düşüləsi təbii idi. Onların könüllü olaraq idmana getməsi var. Yəni məsəl üçün onda 10 on nəfərdən birini özü könüllü şəxsən maraq olaraq ya vaxtı 2 nəfərin, 3 nəfərin maraq olaraq gəlir idman zalına üstə. Amma qalanları məsəl üçün valideyn məcburiyyət qarşısında, yəni məcburi gətirir. O da düz eləyirlər. Niyə? Bəli. O eləncə dalında qatan uşaqlar passiv həyat keçirir, təriz keçirlər. Oturaq həyat təriz keçirlər, televizor qarşısında, kompüter qarşısında, nə, nə bilmən telefonla, falanla bu uşağın passivliyinin nəticəsində o uşağın orqan gələcəyi də cək, bəli. bəli. təhlükə altındadır. təhlükə altındadır. pirlənməsi və yaxud da orqanizmin zəifləməsi bu tərəfləri çoxdur. bəli. ona görə də valideyn məcburi şəkildə öz uşağını böyüyəndə kim olmasından asul olmalıdır. bu gün həs sahədə e, hazırlaşmasından asul olmalıdır. savatlı olsun istəyir, savatsız olsun istəyir, sənətlə məşğul olmaq istəyi olsun. yəni bu uşağın idmanla məşğul olması uşaq vaxtında məcburdur və lazımdır. Kemal benim sonuncu sualımı anlayacağım size. Sonuncu ve e, yani sonuncu kime zərb indirmişsiniz? Ama güzel, dəqiq, yüreğinizden kesip vurmuşsunuz. Olur mu? Nəbün vallahi yadında yadınıza gəlmir. Bəli, bax e, idmançılar həqiqətən də bu cür olmalılar. Sadə, təmkinli, səbrli, mənim qollarımda gücüm varsa, bədən quruluşum yerindədirsə və qarışımdakı insanı sadəcə özümdən güclü hesab edib onu müəyyən fəndə ataraq məhv edə bilərəm. Yəni bu mənim üçün su içmək kimi bir şeydir. Ancaq bundan istifadə etmirsinizsə, sadəcə olar qarşınızdakı insanı müəyyən sözlərlə qəlbinə almaqla səyfini başa düşmək şərti ilə e, gözəl şəkildə yola verə bilirsiniz də həqiqətən idmançı lə varlığı bundan ibarətdir. Əmiran hə. e, müəllim təşəkkür edirəm sizə. Sağ ol, sağ ol. Çox sağ olun, səhər saatlarında ol. bizimlə bərabər oldunuz və e, mütləq idmanla məşğul olmaq lazımdır. İdmanla məşğul olmasanız, elə sizin sağlam bədəninizdə heç vaxt sağlam ruh olmayacaq. Bu günü sağollaşıram sizlərlə. Kanalist bir yerə dəyişmişsiniz. Təbii ki, hər gün e, olduğu kimi efirimizi həmkarlarımıza göndərəcəklər. Mən isə sizinlə sağollaşıram. Sağlam olun.